Dövlətin mənə borcu var. Dövlət necə ki məni aparıb hərbi qulluqda işlədibdi, mənə onun borcu var. Siz nə qarışsınız ki? Nə eləmək fikrindəsiniz? Milləti qırmaq fikrindəsiniz? Gəl məni tut apar. Gəl tut apar. Mən səndən qorxmuram, heç kimdən qorxmuram. Valideynin yanında başın aşağı. Yoldaşın yanında başın aşağı. Uşaq pul istəyir, başın aşağı belə bilmirsən. Bizim millətimiz bir olsa, biz belə yaşayalım. Bizim dövlətimizdə qaz, işıq, hamısı yerin altından qazımız çıxır, işığımız çıxır. Neftimiz özümüzün. Biz niyə görə qazı, işığa pul verməliyik? Küveyt balaca bir dövlətdir, Küveyt. Balaca bir dövlətdir. Qazı, işığı, hər şey pulsuzdur. Markədə gedirsən, bu günlərin çayın qiyməti 1 manat 80 qəpikdir. Sərsə durub gedirsən ki, hansısa yatıb durmuşlar, qaz, 20 qəpik qalxızlar elədilər, 2 manat 10 qəpik, 2 manat 20 qəpik. Niyə görə qalxızır? Tamoncular beləncək. Bu millət hara gedəcək? Millətimiz yatıb. Xahiş edirəm cavan-cavan uşaqlardan. Onsuz da acından ölürük. Yoldaşın yanında baş aşağıdan. Yoldaş gedirsən evə. Uşaq deyir ki, ata, mənə pul ver, məktəbə aparım. Necə verəsən? Uşağa məktəbə xərcləməyə pul verəsən, yoxsa onun ağzını, çörəyini düzəldəsən? Hamısı bir nədirsən? Nəyəsən? Gedib küçələrdə yatasın utandığında. Oğurluqlar artır. Nəyə görə oğurluqlar artır? Oğurluq artır da məcburdur. Uşaq deyir ki, mənə çörək gətir. Nə bilir, uşaqdır, körpə uşaqdır. Mən heç xəstəliklərdən danışmıram. Körpə uşaqdır, deyir mənə çörək gətir. Məcburdur, atadır. Uşağın yanına əli boş getmə, mənim dərindən gedirəm, birim, nə bilim, maşının maqnitofonunu oğruyur, birinəm, bu oğruluğa artmağı kimin nəyə səbəbdir? Bahatçılığa səbəbdir. Yumurta, prezident qalxıb deyir ki, yumurtanın qiymətin aşağısa. Yumurta ilə millət dolanır, bir dənə yumurta nədir ki? Yumurta nədir? Sən qəndin, qazın, benzinin qiymətin aşağı salsan sən, benzinin qiymətin aşağı salsan, bütün hər şeyin qiyməti aşağı salın, düşəcək. Bu, deyir, erməni pis yaşayır, erməni bizdən yaxşı yaşayır. Sən erməni aparıb kilsəsinə, sən qaz verirsən. Sən millətindən xəbərin var, sən necə yaşayır. Qazın pulu 80 manat gəlir ayda, işığın pulu 70 manat gəlir. Mən işləmirəm, gücləmirəm. Mən 80 manatı necə verim? Sən ölkənin başqa dövlətlərə 10 qəpikdən sən qaz satsın, 6 qəpikdən satsın, 20 qəpiyə gədib qoymuşsan millətin belinə. Belə vicdansızlıq olmaz. Sənin də vaxtın gələcək ki, inşallah, səni taxtdan endirəcəklər. Mən heç kimdən qorxmuram.